sonra Ahnif tökməklə məsələ həll olmur. Bir an müəyyən qədər işlər görməliyik, müəyyən qədər qərarlı olmalıyıq və mən hesab edirəm bu müddət ərzində Azərbaycan da dinç durmuyor, xeyri sayda biz de iş gördük. Misal üçün ordu birləşmələrimiz gücləndirdik, oraları yerləşdirdik. Fakt ki, ermənilər bu müddət ərzində azalmağa doğru getdi. Bunun özü də bir işdir. Və təbii ki, Rusiya da bunu görür. Rusiya orada qalmaq üçün bütün vasitə ilə çalışır ki, ermənilər qalsın orada. Mən də deyirəm ki, Rusiya konkret tərəfdir. Rusiya, deyək ki, ortada vəziyyəti düzəltmək istəyirsə də, onda Qarabağdan məcbur köçsün düşmüş, bizim soydaşlarımızın onu qayıtmasını da təmin eləməlidir. Heç olmasa bir təşkil eləməlidir və yaxud kömək eləməlidir. Rusiya, əgər doğrudan da istəyirsə münasibətlər normal olsun, o Xankəndindəki ermənilərlə Azərbaycanlıların bir təmasını təşkil etməlidir. Ortanı niyə kəsir? Əgər biz birlikdə istəyirsə də ki, Rusiyanın təbirinlə desək, bir yerdə yaşayaq, bir yerdə problemimizi həll edək, onda bu vasitəçi ölkə tərəf olmamalıdır, vasitəçilik eləməlidir. Eləmir. Bütün bunları bilirik. Ona görə mən hesab edirəm ki, bu müharibə qaçılmazdır. Antiterror əməliyyatı keçiriləcək. Azərbaycan onu keçirməyə mən hesab edirəm ki, məcburdur, keçirəcək. Ayrı variantımız yox. Çünki danışıq yolu ilə bu problem həll olunmur. Sonra bir məsələ də məni narahat edir, Afət xanım. Misal üçün, bizim cəmiyyətdə belədir, mövqe qorxaq mövqeydir. Məsələn, biz partiya olaraq deyirik ki, bizim bu bölgələrdə bizim iddiamız var. Bizim dədə-baba torpaqlarımızdır. Adətən deyirlər ki, məsələn, çoxlu mən görürəm, deyir ki, bizim Xankəndini həll eləməmişik, misal üçün, Qaragöl ətrafında nə işimiz var, Zəngəzurda nə işimiz var, deyək ki, Göyçə tərəfdə nə işimiz var. Yan kökündən yanlışdır, vətən torpağının o tərəfi bu tərəf olmur. Biz problemi bir yerdə həll edə bilmiriksə, əgər dıxanıbsa, orada qalıbsa, deyək ki, ruslara mane olursa bizə, digər yerdə bizim imkanımız varsa irəliləmək. Ermənilər bizimlə özləri arasında olan sərhədi tanımır. Misal üçün, mən deyəndə ki, bizim, bəli, biz o torpaqlar bizim torpaqlardır. Biz iddiada bulunmalıyıq, iddia irəli sürməliyik. Deyirlər ki, beynəlxalq hüquq var. Bəs ermənilər üçün beynəlxalq hüquq yoxdur. Dünyanın hər yerində belə. Deyirik ki, biz iddia qaldırdıq. Deyirik ki, bəs ədalətsiz verdi bu torpaqlar. Ermənilər bizim ərazimizi işğal edib. Ermənilər Türkiyənin arasına iddia edir. Nə bilim, Kürdistanın Axalqalakiya iddia edir. Hər yerə iddia edir, heç kəs heç nə demir. Ona görə mən hesab edirəm. Bizim özümüzdə də müəyyən qədər iddialı baxışlar olmalıdır və həmişə deyirəm, heç kəsə, heç nəyə baxmadan dünya güclə hesablaşır. Gözümüzün qabağında dünya güclə hesablaşdı. Pakistan, Əfqanistanda güclə hesablaşdı dünya. Dünya eyni zamanda Azərbaycanın burada işğal altında iki ərazilərini silah gücünə azad etməsini də gördü və orada da güclə hesablaşdı. Bundan sonraki mərhələdə də mən düşünürəm ki, Azərbaycan öz ərazilərini işğal edəcək. Ruslar da buradan quzu kimi çıxıb gedəcək. Yerə şey yoxdur. İşğaldan azad edəcək. Əlbəttə azad edəcək. Bəzən deyirlər ki, misal üçün, Ruslar bura ömürlük gəlir. Bunu siyasilər deməməlidir. Necə ömürlük gəlir? Əgər xoşunuz gəlmir, deyin ki, bu hakimiyyət bacarmır, mən gələndə azad edəcəm. Amma demək olmaz. Millətə deyək ki, bir pozitiv deməli, istiqamət vermək lazım. Və hadisələrin gedişi onu göstərir ki, Ruslar da təlaşdadır. Ruslar da baxır ki, onların istədiyi ssenariyə uyğun hadisələr cərəyan eləmir. Ona görə, görürsünüz, açıq-aşkar erməniləri bura gətirirlər. İstəyirlər bir fon versinlər, göstəriş, görüntü versinlər ki, bəli, ermənilər gəlir, bu silahlı dəstələr gəlir. Yeri gəlmişkən Rusiya Müdafiə Nazirliyi Laçın dəhlizindən gedib gələnlərin sayını da açıqladı. Artıq bu ikinci növbəti açıqlamadır. Bu açıqlama o zaman verildi ki, artıq Azərbaycan rəsmiləri, konkret olaraq ölkə başçısı, Laçın dəhlizi bizim nəzarətimizdə də oradan kimlər keçir, nələr keçirir, biz bunu nəzarət edirik, monitoringini aparırıq demişdi. Və bundan sonra Rusiya Müdafiə Nazirliyi açıqlama verdi ki, demə Azərbaycan ərazilərinə 58 mindən artıq avtomobili gediş-gəlişini təmin ediblər. Konkret olaraq 210 minə yaxın adam ərzaq müxtəlif mallar da Laçın dəhlizi və ilə Qarabağa və geriyə daşını. Bu açıqlamanı da verdilər ki, valla, hadisələrin geçişi göstərir ki, Afət xanım, ermənilərin orada qalmaq yeri yoxdur. Öz açıq deməliyik. Açıq deməliyik ki, bizim onlarla birgə yaşayışımız mümkün deyil. Bizə illərlə silah qaldırmış adamla biz necə birgə yaşaya bilərik? Deyək ki, orada deyək ki, az bir qism olsun, heç nəyə qarışmayıb, deyək ki, sadə insandır. Bunu qoydum bir kənara. Amma böyük əksəriyyət orada bizə silah qaldırmış adamlardır. Bu separatçılardır onlar. Onların da bizim ərazimizdə yeri yoxdur. Rədd olub ölkəmizdən çıxıb getməlidir. Açıq deməliyik. Və bunlar da gedəcək. O deyək ki, Xankəndində olan gənclik var, erməni gənclik var. O qalıb nəyə necə orada? Əgər bizə silah qaldırıb sözü bilir. Səhərsi gün bir şey olan kimi hamısı bir-birinin üzünə durub satacaqlar. İkinci tərəfdən də bu sülh məramlar harada var, onun ətrafında bizim, təbii ki, bizim postlarımız olmalıdır. Və bizimkilər də orada özlərini oranın sahibi kimi aparmalıdır. Açıq biz adama gedəndə mən gördüm, bizim əsgərlərə gördüm ki, qartal kimi durublar orada vüqarı belə. Rus əsgərlərdə görürsən, məcburi gətirib durublar da bunlar. O Rusiyada, biz əsgərlikdə olmuşuq, misal üçün o tikinti batalyonunda zatda işləyən Rus əsgərləri var, yazıq formada, eyni formada durublar. Yəni, biz
çəkinməməliyik. Məsəl üçün, uzun müddət idi ki, biz gözləyirdik ki, İrana nota verilsin, Rusiya nota verilsin. Nəhayət verildi, düzdür. Məsəl üçün, daha dişli nota vermək olardı. Daha sərt bəyanatlar vermək olardı. Və Azərbaycanın açıq deyim ki, müxalif kəsimi bu məsələdə düz eləyir. Sərt bəyanatlar verir Rusiyaya yönəlikdə, İrana yönəlikdə. Hakimiyyətin özünü də əgər hər hansı bir məsələdə çəkingən yeri varsa açıq desin. Burada bir məsələyə də toxunaq. Eşad bəy, yəqin siz bilirsiniz, bir neçə gün öncə bu hadisə baş verdi. Xocalıda Rus pravoslav kilsəsinin açılışı oldu və o Xocalıdakı ora biz özümüz geriyə qayıda bilmirik, öz vətəndaşlarımız geriyə qayıda bilmir və Qarabağda Rusiya sülhməramlı hərbi kontingentin əsas bazasının dislokasiya olunduğu məkanda Rus pravoslav kilsəsinin açılışı sizcə nədən xəbər verir? Hətta belə bir məlumat var ki, Sülhməramlı kontingentin əsas bazası da Xocalı rayonu ərazisindəki hava limanında yerləşir və bütün bunlar nədən xəbər verir? Rusiya Qarabağda möhkəmlənirmi? Yəni Rus pravoslav kilsəsi açılır. Bunlar açıq təxribatlardır, provokasiyalardır. Rusiya tərəfindən törədilir. Və eyni zamanda oradakı əhaliyə də bir ümid verdik. Görürsüz, bax bir də biz burada kilsə açırıq. Yəni biz burada qalmaq niyyətindəyik. Amma ruslar açıq bilsin ki, o qəbul olmuş bəyanat var. Onda onlara müddət verdik, 5 il müddət. Ondan əvvəl də Azərbaycan baxıb şərtlərə əməl eləmir də ruslar, ermənilər. Baxıb görəndə ki, əməl eləmir, Azərbaycanın əlində şans var, imkan var. Hesab edirəm ki, Azərbaycan onda elan eləməlidir. Biz bəyanatdan çıxırıq və hərbi əməliyyatlar başlayır. Bu məsələləri biraz gözləmək lazım. Çünki tək bizdən asılı deyil. Açıq, biz ötən müharibədə nəyə nə deyik? Vaxtı, strateji cəhətdən vaxtı düz seçdik. Strateji müttəfiqlərimizi düz seçdik. Zamanı düz seçdik. Deməli, lazım olan anda bu məsələni həll elədik. İndi gəlmişim məsələni, deyək ki, böyük bir hissəsini həll eləmiş, az bir hissəsi qalıb. Mən düşünürəm, burada tək bizdən asılı deyil. Bu, Türkiyənin özünü də, görürsünüz, dörd tərəfdən başını qatırlar. İndi də səhər-səhər baxıram, deyək ki, orada müəyyən qədər gəmiləri yandırıblar. Bundan əvvəl meşələri yandırıblar. İndi o qaçqınlar gəlir bura. Yəni, biz eləməliyik ki, zaman düz seçilməlidir. Bizim müttəfiqimizin də vaxtı, imkanı, zamanı olmalıdır. Açıq ki, heç nə yoxdur. Yeri gəlmişkən, sentyabrda artıq Pakistan, Türkiyə və Azərbaycanın birgə təlimləri də start götürür, başlayır. Buna tamam, artıq hazırlıqlı işlər də keçirildi, konfransda yekunlaşdı ayın 13-ü. Yəni, bu təlimlərə də yəqin ki, bu təlimlərdən sonra da artıq biz görürük ki, qarşı tərəfdən bir qıcıq var, qəzəf var, bunu da müşahidə edirik. Təbii, qıcıq olacaq. Biz mövqeyimizi müəyyən edəmişik, bəlli eləmişik. Ona görə bizim çəkinəcək yerimiz yoxdur. Açığı, Rusiya da bilsin, Ermənistan ətrafında duran digər ölkələr də bilsin ki, Azərbaycan da artıq öz müttəfiqlərini bəlli edib. Yəni, gizli heç nə yoxdur. Bizim müharibə edəcəyimiz təqdirdə, təbii ki, bizim müttəfiqlər bizə kömək edəcək. Ermənistanın müttəfiqləri Ermənistana kömək edir. Amma tarixdə, Afət xanım, o qədər belə qurama bir qurum yaradıblar, sonra çəkilib, sonra zaman etibarilə, deyək ki, biz gözləyirik, 100 il keçir, 100 il zaman etibarilə böyük rəqəm deyil, bizə böyük gəlir. Çünki insan ömrü azdır. İndiki halda da biz istəyirik ki, açığı tezliklə məsələni həll edir. Amma görürsünüz, dünyada hansı proseslər gedir, nə qədər bizə mani olan amillər var, iqtisadi, siyasi, hərbi amillər var, geopolitik amillər var və bu da dövlət olaraq Azərbaycanı müəyyən qədər çətinə salır. Biz siyasilər olaraq, vətəndaşlar olaraq təbii ki, istəyirik tezliklə məsələmizi həll edir. Amma perspektivə baxanda mən görürəm ki, Ermənistanın bizə müqavimət göstərəcək gücü yoxdur. Nə qədər ruslar bunlara kömək edir eləsin, bunlar nə qədər kömək edir eləsin, biz deyirlər ki, biz ordunu yerindən quracaq. Bizim ordumuz şükür Allaha sağ salamat durub yerində. İsraillə müqavilə bağlamışıq, 2 milyarddan çox yeni silahlar almalıyıq, hələn xeyli silah da alıb gətirmişik. O əvvəl belə deyir, bizim kommunikasiya xətlərimiz yox idi, yollarımız yox idi orada, hərbi hissələrimiz yox idi. İndi hərbi hissələrimiz durub Ermənistanın sərhəddə. Əvvəli bizə oradan atırdılar, biri qalmışdı. Biz yeni zamanda, bax, yenə deyirəm, açıq, biz təhlükəsizlik bölgəsi yaratmalıyıq orada. Təhlükəsizlik bölgəsi yaratmalıyıq. Bu müddət ərzində də Qazağın kəndləri, o strateji tərəfdir, Qazağın kəndləri olsun, digər tərəflər olsun, orada biz o ermənilərlə toqquşmadan da, deyək ki, xırda şapır müharibə, döyüşdən çəkinməməliyik. Azərbaycan əsgəri bir adım geri çəkilə bilməz. Və daim düşmən də təzyiq altında saxlanmalıdır. Mən düşünürəm ki, müəyyən müddətdən sonra anterior əməliyyat keçiriləcək. Yəni, müharibə qaçılmazdır. Kim fikirləşir, din surətdə ermənilərə nə isə izah edəcək, başa salacaq, o mümkün deyil. Erməni dövləti yaradanda da belə olub, 100 il bundan əvvəl də bunların planı belə olub, indi də belədir. Kim fikirləşir ki, Paşinyan geri çəkilə bilər, mümkün deyil. Əgər Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanısa, yəni o sərhədlərin delimitasiyası, demarkasiya bu prosesi həyata keçsə, Azərbaycanla sülh müqaviləsi imzalasa, deməli, Qarabağdan imtina eləmiş olur. Bunu da Ermənistanda olan xəstə, bu toplumun heç bir hakimiyyət nümayəndəsi edə bilməz. Yəni, biz bunu açıq bilməliyik. Yalnız onun halında, onunla güzəşdə gedəcək ki, Azərbaycan
Burada da ermeniləri öz ərazimizə çıxardacaq. Digər yerlərdə də xeyli dərəcədə Azərbaycan ordusu irəliləyəcək, təhlükəsizlik bölgəsi yaradacaq. Ondan sonra Ermənistan bizlə hesablaşacaq, həm də dünya bizlə hesablaşacaq. Yəni biz özümüzü qorxuzaq ki, beynəlxalq hüquq nə dedi, o nə dedi, bu nə dedi. Bundan olmur. Roma papasına çox katoliklik edir bizimkilər. Məsələn, Amerikanın əleyhinə bir şey danışa bilmirlər, Avropa Birliyinin əleyhinə danışa bilmirlər, İranın, Rusiyanın sonra da bəhanə gətirdilər ki, beynəlxalq hüquq. Məni yuxşunasan, beynəlxalq hüquq zadı çox yaxşı bilir. Amma erməni bizim sərhədimizi tanımayıbsa, erməni bizim ərazimizə hücum edirsə, erməni bizim şəhərlərimizi vurursa, dünya susursa, kili standartlar varsa, biz cavabını verməliyik. Heç kəsdən, heç kəsdən qorxmadan, bir millət olaraq cavabını verməliyik.